deyənlər yola saldı. Allah rəhmət eləsin müqavi, onun belə bir şeyi olmuş, onu dinləyəndən sonra mən anaların dilindən yazdım. Sən gedəni neçə aylar, neçə illər yola saldın, bir-birindən çətin anlar, güllər yola saldın. Məzarın üstü düzdür güllər, çiçəklər, hərdən qızıl güllər, hərdən qərəntillər, xonca tutub içində şirin şəkərlər, neçə novruz, neçə baharlar, neçə solmuş çiçəklər yola saldın. Hər gün xəyallara qapandım, düşünüb səni yanıb yaxıldım, hərdən sən olub öz-özümlə danışdım. Kədərləri qarşıladım, küsmüş arzular, sönmüş diləklər yola saldım. Sənsiz yay da gördüm, payız da gördüm. Sənsiz yay da gördüm, payız da gördüm. Şaxtalı qış da, dumanlı yaz da gördüm. Ah, bəyaz qarlar, leysan yağışlar da gördüm. Bu minvanla neçə fəsillər yola saldım. Sənsiz tənha qaldım zülmət otaqda. Gözümdən düşdü həyətdə, bağda. Bu qədər dərdə dözməzdi dağda. Öyrənib qaranlıqlara, yuxusuz gecələr yola saldı. Sən gedəni evlər də yaslı qaldı. Bəxtim qarı gəldi, ürəyim yaralı qaldı. Ömürmüş, tablanmış qəlbim əzalı qaldı. Düyçan olub möhnətə, sistemlər, ələmlər yola saldı. Gözlərim qaldı səni qaytarmayan yollarda. Gözlərim qaldı səni qaytarmayan yollarda. Səni düşündüm hər zaman, yaşatdım xəyallarda. Səni axtardım boş qalmış otaqlarda. Yaşadıqca sənsiz neçə dəm dolu karivanlar, üssələr yola saldı. Əgər ölüm olmasaydı, ayrılmazdı heç bir zaman. Səni torpaq qudmasaydı, ağlamazdı zaman zaman. Adım əbədi qaldı, rahat yox, ey qəhrəman. Bir ki sənsiz, solmuş çöhrələr, ağarmış tellər yola saldı. Kədərli gecələr, həsrət dolu gündüzlər yola saldı. Allah şəhidlərimizi rəhmət eləsin. Allah sizlərə səbir verir.